1, 2, 3, 5. Bugün buradayıqsa biz demək fəlakət olacaq. Fəlakət olacaq? Qiyamət qopacaq. Fəlakət olacaq. Həli! Qiyamət qopacaq. Fəlakət olacaq. Həli! Bu mahnının səsi tərpədə biləcək sənin bədən evin hər hissəsin. Pul kisəsi zövq həvəsi verir bu söhbətin hər öhdəsi. Kid istəyən çox ödəsin, sadədir bunun fəlsəfəsi. Bu işdən əx buldu ya da ki nadir nəslin yetirməsi. Ver yüksək səsin bu mətnin hər kəlbəsi. Bu ölkədə sən ölmədən az rapin idarəsi. Ritim vurur şilləsin, göstərir öz pilləsin. Bugün kid musiqinin fəli açır xəzinəsi. Bugün buradayıqsa biz demək fəlakət olacaq. Fəlakət olacaq. Qiyamət qopacaq. Bugün buradayıqsa biz demək fəlakət olacaq. Fəlakət olacaq. Qiyamət qopacaq. Fəlakət olacaq. Həli. Qiyamət qopacaq. Fəlakət olacaq. Həli. Xanımlar və canablar, yaşlılar və cavanlar, dəblə irəli gedənlər, dəbdən geridə qalanlar. Bu nə söhbət, bu nə şöhrət, o cinayət, o müsibət artır məclisdə rütubət. Qarşınızda fəlakət. Rəhçilər və popçular, futbolçular, topçular, qoxma basan qoxçular, manuslar və toyçular. Xose Nadir, Mir Yusiflər, ağıl olun, beynim xarab olur. Yenə ağzıma gələn danışdım, hə? Kid. Hə? Hə? Kid. Bugün buradayıqsa biz demək fəlakət olacaq. Fəlakət olacaq. Qiyamət qopacaq. Bugün buradayıqsa biz demək fəlakət olacaq. Fəlakət olacaq. Qiyamət qopacaq. Fəlakət olacaq. Həli. Qiyamət qopacaq. Fəlakət olacaq. Həli. Fəlakət olacaq.